Hər vaxtınız xeyir mənim Instagram sevən izləyicilərim. Siz Insta News verilişinə baxırsınız. Instagramda baş verən bütün yeniliklərlə sizi mən Sabina tanış edəcəm. Moda sevənlər və xüsusən də toya hazırlaşan xanımlar, diqqətli olun, çünki ilk Insta News sizin üçün olacaq. Fashion Look verilişi və onun aparıcısı İnara Babayeva bu dəfə gəlinliklər haqqında danışdı. Həmin çəkilişdən backstage videonu izləyək. Kadrda görsənən bizim operator və fotoqraf Ramin də öz Instagram səhifəsini gəlinliyi ilə bəzədi. Əlbəttə, gözəl və zövqlü aparıcı İnaranın köməkliyi ilə. Fashion Look verilişinin növbəti buraxılışını qaçırmaq istəmirsinizsə, gözünüz bizdə olsun. Pozitiv görüntülər isə əlbəttə mənim ürəyimi qazandı. Səs Azərbaycan layihəsindən bir neçə dəfə danışmışam. Gənclər günündə isə gənc istedadlar əlbəttə Chatbox-un qonaqları oldu. Onların içində Nərmin Beybutova, Rolan Seydov və Kamran Arif. Lakin bununla hər şey bitmədi. O Səs Türkiyə layihəsində sözlərini deyən Mərdən Kazımov, Gözəl Şanqrupu və əlbəttə Ruslan Alışan efirə qatıldı. Maraqlı efiri isə əlbəttə ifaçı Əhməd Mustafayev yekunlaşdırdı. Gənclər gününüzü təbrik edirəm əziz izləyicilərim və əlbəttə ürəyimi göndərdim. Növbəti Insta News məni sevindirdi. Niyə? Çünki bu ifaçını nəhayət ki, yenidən gitarası ilə gördüm. Söhbət Çingiz Mustafayevdan gedir. Onun yeni bəstəsini gəlin, bir yerdə dinləyək. Yoxluğun çox imtihana çəkir, hər dəfə sinifdə qalıram. Bilmək istəyirsənsə, hələ və tək yaşayıram. Yoxluğun fəsilləri qışa çevirir, sən sevgidən sonra. Anam qədər doğma olan qadın söylə necə sevəcən bir başqasını mənə verdiyi sevgidən sonra Doğma olan qadın, axı necə sevin bir başqasını. Məhz bu sözlərdən Çingiz öz mahnısında istifadə elədi. Mənimsə ona sualım yarandı. Axı niyə başqasını sevməlisən, yoxsa ürəyivi sındırdılar? Heç üzülməyə dəyməz, romantik Çingiz və onun yeni mahnısı ürəyimi qazandı. Sonuncu insaniyusum qalma-qallı olacaq. Adətən mülayim və mehriban görsənən ifaçı bu dəfə ədalətsizliyə dözməyib dilə gəldi. Söhbət Elnur Məmmədovdan gedir. Onun Instagramda paylaşdığı videonu isə sizə göstərirəm. İfaçı Beyonce-un və Lady Gaga-nın onun təkrarlamasından danışdı. Həmin kadrlarda görəcəksiniz ki, doğrudan da oxşarlıq var. Elnur bəy, heç narahat olmayın, oxşarlar hər zaman peydə olacaq. Sizi sevənlər isə çoxdur və mən də onların içində əlbəttə öz ürəyimi göndərdim. Bugünlük bu qədər, siz Insta News verilişinə baxırdınız. Instagramda baş verənləri qaçırmaq istəmirsinizsə, o zaman bizi qaçırmayın. Hələlik! Yeah.